Əziz tamaşaçılar, günümüzə başlamışıqsa, artıq planlarımızı qurmağa da başlamışıq. Bir çoxları baxmayaraq ki, bugün həftənin sonuncu iş günüdür, həftə sonuna öz planlarını qurur və yeri gəlmişkən artıq bayram da yaxınlaşır. Müəyyən, bəlkə dostlarla görüşəcəksiniz, bəlkə müəyyən başqa bir işləriniz var. Amma planlarımızı qurmağa bəzi insanlara həm də elə astroloji proqnoz da kömək olur. Bu yeni ilə də artıq çox az vaxt qalıb, sayılı günlər qalıb. Bildiyimiz kimi yeni gələn il dovşan ilidir. Qara, dovşan metal ilidir. Dovşan ilidir. Bəli, indi qaradır, rəngi fərq eləmir, dovşandır və dovşan bilirik ki, həmişə çox qaçan, çox tərəsən, daima çalışan və o bu səbəblərdən dolayı deyirlər ki, gələcək il ümumiyyətlə... Çevik ili olur. Həm çevik ildir. Çevik ili heyvan açırı, olur, il də məncə elə olur. Mən razıyam. Həm çevik il olacaq, həm də pullu, ruzu, bərəkətli bir il olacaq. Bu da deyirlər. Yəni, də bütün büclərə xastır. İndi biz bilmirik nə dərəcə olacaq. Yanvardan baxacaq o məsələlərə artıq. İndi isə bildiyimiz bir şey var ki, dələ səhərdə büclərin bizə nə vəd etdiyini öyrənəcəyik. Ulduzlar bizə nə vəd edir, bugünümüz necə olacaq. Bəlkə də bugün də bizim üçün ruzu bərəkətlidir. Qoç, maddi sarıdan bir az çətinlik çəkə bilərsiniz. Bu durum ürəyinizi sıxa bilər. Ancaq özünüzə inam itirməyin. Buğa, eyni anda bir çox işlə məşğul olduğunuz üçün sevdiyiniz adama laqeyd yanaşmamağa çalışın. Üzərinizdəki iş stresi səbəbindən qarşınızdakı insanları incitməyin. Əkizlər, artıq kariyer ilə bağlı addımlarınız sürətlənir. Özünüzə güvən artacaq. Bugün hər zamankindən daha məntiqli olmanız lazımdır. Xərçəng, bugün daha çox təhsil sferasında yenilik edəcəksiniz. Səfərlərlə bağlı planlara yenidən nəzər salın. İstəkləriniz alınmaya bilər, amma bu sizi ruhdan salmasın. Şir, sizin üçün uğurlu gün olacaq. Özünüzə inanırsınız və ətrafınızdakı insanlar da sizə inanır və sizi sevir. Gələcəyinizlə bağlı qərarlar vermək üçün əla gün olacaq. Qız, yeni təkliflərin gələcəyi istisna deyil. Bu zaman daha dəqiq qiymətləndirmə şansınız olacaq. Dostlarınıza güvənin. Onların sayəsində gününüz daha möhtəşəm keçəcək. Tərəzi, həyatınızdakı insanların sizdən asanlıqla istifadə etmələrinə şərait yaratmısınız. Bu günlərdə sağlamlıq problemləri ön plana çıxacaq. Sevindirici bir xəbər də ola bilər. Əqrəb, bir çox xüsusiyyəti sizə bənzəyən biri ilə tanış olacaqsınız. Bu adam sizə dünyanı yenidən kəşf etməyi öyrədəcək. Maddi cəhətdən bir az qənaətçil olmanız məsləhətdir. Oxatan, fikirləriniz və zövqləriniz dəyişir. Bu, xərclərinizdə artıma səbəb ola bilər. Bəzi səhvləri yaşamağınız dostlarınızı itirməklə nəticələnəcək. Oğlaq, bir mövzuda yaşadığınız əsəb və stres səhətinizi korlaya bilər. Yoğun günlərin ardından tətilə ehtiyacınız var. Dolca, birlikdə olduğunuz adam sizi çox sevməsinə baxmayaraq, sizə qarşı istədiyiniz kimi davranmır. Ancaq bunlar aşıla biləcək məsələlərdir. Güvənməyə davam edin. Bugün gözəl hadisələr sizi gözləyir. Balıqlar, bir az sıxıntınız olacaq. Bir yaxınızdan dəstək istəyib istəməməkdə qərarsız olacaqsınız. Ala biləcəyiniz yardım həyatınızı müvəqqəti də olsa rahatlaşdıracaq.